İllərdə sakinlər tərəfindən daha çox tənqid edilən bələdiyyələr. Yerli özünü idarə etmə orqanı pul yığır, sakinlər isə heç bir işin görülmədiyindən şikayət edirlər. Son vaxtlar mənzillərə göndərilən bildirişlər isə tərəflər arasında narazılığı daha da artırıb. Bəs bu yerdə qanunvericilik nə deyir? Bu barədə daha ətraflı Maya Sabir qızı danışacaq. Kommunal xərclər azmış kimi son zamanlar bələdiyyələr tərəfindən mənzillərə tədiyə bildirişi də göndərilir. Yəni sakinlər yaşadıkları mənzilin kvadratına görə vergi ödəməlidirlər. Məsələ ilə bağlı yollandıq Nəsimi rayonundakı yaşayış komplekslərindən birinə. Sakinlər müsahibə vermək istəməsələr də bildirdilər ki, əmlak vergisi ilə yanaşı cərmələr də gəlib. Hətta bildirişlərdə o da qeyd olunub ki, qoyulan müddət başa çatdıqdan sonra ödənilməmiş vergi məbləğindən hər gün üçün faiz tutulacaq. Buna məhəl qoyub göstərilən məbləği ödəyənlər də var, narazılığını bildirib ödənişdən imtina edənlər də. Bələdiyyə evimizin düz yanında idarəsi var, heç nəyə də baxmır. Qabağında yoluna baxılası deyilir. Biz ancaq o zibil pulu, belə şeylər, kommunal xərcləri ödəyirik. Yazı vermişik ki, bizim həyətdə bir uşaqlar üçün oyuncaq yeri düzəltsin. Hələ ki, bir şey yoxdur. Ərizə hamı qol çəkib, hələ ki, iki dənə skamek qoyublar. Amma mənzil vergisini ödəyirsiniz? Ödəyirik, hər ay ödəyirik. Suallarımıza cavab tapmaq üçün yollandıq Nəsimi bələdiyyəsinə. Sədr müavini Rahib Hacıyev faktı təsdiqləyərək bildirdi ki, bu bir yenilik deyil. 2001-ci ildən bu haqda sərəncam var. Vətəndaşlardan yığılan vergilər isə elə onların özlərinə xərclənir. Ərazilərdə sosial yönümlü təmir-abadlıq işləri aparılır. Az təminatlı ailələrə yardımlar olunur. Mənzillərin hamısına tədiyə bildirişləri dəfələrlə təqdim olunur. Lakin vaxtında vergiləri ödəmirlər, əlavə üstlərinə yəni faiz kimi penyalar hesablanır. Xəbərdarlıq təqdim olunandan sonra onları məhkəməyə icra şöbə, probasiya şöbəsinə ünvanlayırıq. Ekspertlər isə qeyd edir ki, ötən ilə qədər bələdiyyələr bu vergini daha çox fərdi yaşayış evlərindən toplayırdı. Bu ildən isə bina evlərinə də bildiriş göndərilir. Bu yöndə maarifləndirmə işləri aparılmadığından əhalinin haqlı narazılığına səbəb olub. Vətəndaşlar da haqlıdırlar ki, bələdiyyələr onlardan bu illər ərzində yığılan, toplanan vergilərə görə, vəsaitlərə görə heç bir hesabat verməyiblər. Həmin vəsaitlərin xərclənmə mənbələri məlum deyil. Ona görə də vətəndaşlar hesab edir ki, əgər onlardan toplanan vəsaitlərin xərclənmə mənbələri barədə bələdiyyələr onlara məlumat vermirsə, deməli bu vergini ödəməyə bilərlər. Onu da qeyd edək ki, Bakı şəhərində koeffisiyent 40 qəpikdən hesablanır və bu vergini mənzilin çıxarışı olan şəxslər ödəməlidirlər. Şəhid və qazi ailələri, müharibə veteranları vergidən azaddılar. Təqaüd alan bütün şəxslər isə güzəşlərdən yararlana bilərlər. Maya Sabir qızı, Atababa Vəliyev, Sərxan Dəştəmirov, İTV Xəbər.